istiqamətində hərbi xidmət çəkən 6 əskərimiz dumanda yolu azaraq ermənilər tərəfindən əsir götürülür. Xəbər tutan kimi hərbi hissənin komandiri 2 kəşfiyyat qrupu formalaşdırır. Qrup komandirlərinə tapşırıq verilir. Əskərlərimizi qaytarmaq üçün ermənilərdən əsir gətirilməlidir. Birinci qrup düşmənin arxa cəbhəsini keçə bilmir. Ümid ikinci qrupa qalır. 11 nəfərdən ibarət ikinci qrupun rəhbəri, tağım komandiri Raquf Orucov idi. Onun rəhbərliyi etdiyi kəşfiyyat dəstəsi işğal altında olan Kəlbəcər ərazisinə keçir. 10 gün düşmənin nəzarətində olan ərazidə qalsalar da, əsir götürmək cəhdləri baş tutmur. Raquf Orucov əmri yerinə yetirmədən geriyə əli boş qayıda bilməzdi. O, rəhbərliyi etdiyi qrupu Ermənistanın Göyçə gölü yaxınlığındakı Məzrə kəndi istiqamətində 30 kilometr düşmənin arxa cəbhəsinə aparır. Müşahidələr aparandan sonra hava qaralana yaxın bir vaxtda Raquf Orucov kəndə yaxın ərazidə dayanan avtomobildən 3 ermənini girov götürür. Geri qayıdarkən məlum olur ki, girov düşən ermənilərdən biri alay komandirinin oğludur. Ermənistanın hərbi siyasi rəhbərliyi həyəcan siqnalı ilə ayağa qalxır. Alay komandirinin oğlunun girov götürmüş Azərbaycan kəşfiyyatçılarını nəyin bahasına olursa olsun ələ keçirmək məqsədi ilə iri qoşun əməliyyatına başlanır. Lakin Raquf Orucov öz dəstəsini elə cığırlarla və məharətlə aparır ki, onları tapmaq mümkün olmur. Erməni əsirliyində olan 6 Azərbaycanlı əskərinin azad olunması ilə bağlı düşmənlə aparılan danışıqlarda üstünlük Bakının tərəfinə keçir. Meydan sulayan erməni hərbiçiləri indi yalvarmağa başlayırlar. Qrup komandiri Raquf Orucovun girovlarla davranışı hərbiçilərimizi heyrətə gətirirdi. Doğulduğu Ağdam rayonunun işğal olunmasına, bu zaman anasını itirməsinə baxmayaraq, Raquf Orucov mülki ermənilərə münasibətdə zabit ləyaqəti nümayiş etdirir. Öz yeməyini girovlarla bölüşür. Azərbaycanın ən ali rəhbərliyi Raquf Orucovun və onun dəstəsinin uğurlarından xəbər tutur. Girovlar üçün ayrıca helikopter göndərilir və onlar Bakıya aparılır. Bir müddətdən sonra ermənilər bunların əvəzinə əsir saxladıqları Azərbaycanın 6 əskərini azad edirlər. Təkcə Murov istiqamətində xidmət etdiyi 7 il ərzində Raquf Orucov 80-dən çox kəşfiyyat əməliyyatı keçirib. Murov Qartalı ləqəbi də elə burdandır. Onun həyata keçirdiyi əməliyyatlar o qədər ağla sığmaz olub ki, bu insan haqqında əfsanələr yaranmağa başlayıb. Yeganə kəşfiyyatçıdır ki, keçirdiyi əməliyyatlarda heç vaxt deşifrə olunmuyub. Ermənilər onu öldürmək üçün 3 dəfə əməliyyat keçirsə də, məqsədlərinə nail ola bilməyiblər. 18 yaşında Özbəkistanda Sovet qoşunlarında xidmətdən imtina edib, gəlib Azərbaycanda doğma torpaqları uğrunda döyüşüb. Sıravi əskərdən polkovnik leytenant rütbəsinə qədər şərəfli yol keçib. Anasına görə qisası erməni qadınını öldürməkdə yox, anasının uyuduğu torpaqları düşmən tapdağından azad etməkdə görürdü. Aprel döyüşlərində şəhid olmuş Murov Qartalı bu niyyətinə az da olsa nail ola bildi.